Ay yüzün güzeldir, gülden şeytanım. Güzelsen güzelin, hudi meleğden. O kadar sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Okuyup yazmışam, öğrenmişam ben. Sen benim kalbime çirendir gülmem. Özge birisini sevmemişam ben. Sen benim kalbime çirendir gülmem. Özge birisini sevmemişam ben. Ay yüzün güzeldir, gülden şeytan. Güzelsen güzelin, hudi meleğden. O kadar sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Ay yüzün güzeldir, gülden şeytan. Güzelsen güzelin, hudi meleğden. O kadar sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Ay yüzün güzeldir, gülden şeytan. Güzelsen güzelin, hudi meleğden. O kadar sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Ay yüzün güzeldir, gülden şeytan. Güzelsen güzelin, hudi meleğden. O kadar sevmişem seni yüreğden. Dert nedir, gem nedir, bilmemişem ben. Arkadaşlara hoş geldiniz. Barışan Aloğlu. Allah sizi var etsin. Musiki kardeşlerimi salamlıyorum. Bizi salamlıyorum. Operatör kardeşimizi ve kameraman kardeşlerimin her birisine elleri yorulmasın diyelim. Çok sağ olun. Ekran karşısında eğleşen
bütün tamaşaçılara bize bakın xahiş edirəm motivini dəyişməyin çünkü burada maraqlı gözəl musiqilər olacaq. Hər birinizə can sağ olun. Və maraqlı söhbətlərimiz olacaq. Əvvəla sizi belə deyək də tekrar verişimizi görməkdən çox şadıq. Ama istəməzdim ki bu dəvət bu dəvət olsun. Amma yenə də yaxşıdır barışıqla gəlmişik. Sizin verişinizə sevə-sevə gəldim. Bilirəm. Görün kimi verişdir bura. Çox təşəkkür edirəm. Çox sağ olun. Var olasınız. Və sizi mən ilk dəfə ümumiyyətlə keçən dəfə verilişdə görmüşüm. Bir dəfə görüşmüşük sizinlə. Və hətta belə fikir o məndə yarandı ki, insanlar haqqında ümumiyyətlə bir fikir formalaşdıran müəyyən insanlar var. Amma sizin ünsiyyətimdə gördüm ki, tamamilə bambaşqa, belə deyək ki, səhnə mədəniyyətiniz, duruşunuz tamamilə bambaşqa bir tamaşaçıların önündədir və başqa. Mən eşitdiklərim və gördüklərim üstə düşmədi. Amma yox, amma sonra bu, bəli, özünüz gəldiniz o söhbətdə, sosial şəbəkədə bu, belə deyək də, söhbətləri eşitdiyimiz anda, gördüyümüz anda, yəni bir gün yalnız və yalnız düşünürəm ki, bütün milyonlarla tamaşaçıların fikri, hamısı, belə deyək də, diqqəti bura istiqamətləndi. Yəni, bu mövzu istiqamətləndi. İnanın ki, mənim, demək olar ki, telefonum susmadı. Bu bir həftədə insana nə qədər zəhlər gələr. Nə qədər SMS-lər gələr, WhatsApp zəngləri, WhatsApp səsləri. Da gördüm, təmiz başımı itirirəm, dedim, əşi, bu nə idi? Amma əslində, belə deyək də, siz də az peşəkarlaşmamışsınız bu televiziyalarda. İndi səhər verilişini buradan əmkarlarımızı salamlayıram. Rəngərəng verilişində başladı bu bütün bu məsələ ATV telekanalında və siz bilirdiniz axı bu qədər uzanacaq? Nəyə xanım, üstündə bir niskinlik var idi, bir kədər var idi. Çünki bu qədər dözə bilmədiniz ki, danışdınız. Bu qədər, inanın ki, mənə təsir edən birisi nə oldu? Mən yəni sənin evində çörək kəsən insanam. O qədər yaxınsınız. Mən sənə yaxınam, çox istəyirəm özdə onu, həqiqətən də çox istəyirəm. Yəni belə çörək kəsmək qədər yaxın insansınız. Bəli, rəhmətli atası ilə da çörək kəsmiş evlərində olmuşuq. Yəni mən sənə zəng edib toy deyirəm. Sən mənim üzümə ad boy verməyin, mənə çox acıq gəldi. Özü mü cavab verdi, ad boy getdi? Özü dedi ki, sizə 5 dəqiqədən sonra yığıb Burad Şerimlə danışım, sizə cavab verəcəm. 5 dəqiqədə oldu, 40 dəqiqə, bundan zəhk gəlmir, nə də mənə ad boy verir üzümə qarşı. Biraz bu məni incitdi. Yəni mənim hamı bilir ki, heç kimlə nə söz söhbətim olası deyil, heç kim efirdə də deyə bilməz ki, mübariz efirə ya gecikibdir, ya vaxtında gəlməyir. Amma siz verilişdən öncə bu məsələni aydınlaşdırmışsınız mı, yoxsa saxlamışsınız ürəyinizdəki bütün bu məsələni ki, efirdə deyəcəm? Bunu aydınlaşdırmamışım, Nana xanım. Burası da o neskil ürəyimdə idi, amma ondan da qabaq hər dəfə deyirdim ki, mən sənə toy deyəndə niyə mənə cavab vermirsən, niyə üzümə adboy verirsən? Elə belə aramızda olurdu, bir neçə il bundan qabaq. Elə xəsiyyətləri biraz olur da, insandır, deyir ki, nəyim, nəyim, filan yer deydim, da bu bir dəfə olsun filan yer, iki dəfə olsun filan yer. Biraz da Allah hamd olsun, mənə o incitmişdir. Mən də xalqımdan üzr istədim, gördüm, telefonum dayanmır. Dedim, mən sizdən üzr istəyirəm ki, belə bir şeyin axırına biraz çox getdi. Yəni, telefonum susmur, dayanmır. Dedim, əziz xalqım, mən sizdən üzr istəyirəm. Mən belə şey məndə olmayıb, innən də belə olası deyildi. Sadəcə olaraq bir niskil ürəyimdə bir kədər var idi ki, ona qarşı ki, mən bunu deyim ki, yanmaya bir edirsən ona qarşı. Mən səndən axı yaşda böyüyəm, sənin ən azından əmin yaşdayam, dayın yaşdayam, atığından 2-3 yaş balacı olaram mən. Yəni, mənə qarşı adboy vermək bu nə deməkdir? Yəni, onun da ki, Vanaf qardaşın bu söhbəti bildiyi. Elə Vanaf məhvi dəvət edirik, Vanaf ağayı dəvət edirəm. Xoş gəlmişsiniz, Vanaf məhvi. O bizi elə barışdırdı. Bəli, xoş gəlmişsiniz, Vanaf məhvi də xəbər edin. Bəli. Xoş gəldiniz. Yəsən telefonla danışırdınız orada. Xoş gəlmişsiniz. Sağ olun. Necəsiniz? Salam, salam. Salam, mövcum. Təbii ki, biz izlədik görüntüləri. Artıq bu böyük, belə deyək də, söz söhbət və həqiqətən şişdi də, söhbət çox böyükdür. Əvvəla salamlayıq bir tamaşaçıları, sonra öndürürüm. Axşamınız xeyir olsun, əziz və hürmətli qonaqlar. Mən də salamlayıram bütün bizim izləyiciləri, ATV kanalına baxanları, mübariz qardaşımı, musiqiçiləri, təbii ki, başda siz olmaqla. Yəqin ki, yoldaşlarım biri də gecikib, mənim kimi. İnşallah gələr. Bir məqamat oxunacaq. Təbii ki, bu barışıq başlandı, bu çəkilişləri həyata keçirən bizim əmkarlarımız Ekspres Xəbərə təşəkkürümüzü bildirir ki, bunu işıqlandırdılar. Bəli, bəli, bəli. Belə deyək də,
Mən düşünürüm ki, bu biraz həm də nümunəvi bir xarakter daşıyırdı. Çünki həqiqətən də küsülü insanları zamanında barışdırsın, çox da bu məsələ uzam. Amma barışıq olmasaydı, mən təsəvvür edirəm ki, haralara qədər bu məsələ gedib çıxacaqdı. Çünki birincisi bu Instagram falan, siz indi belə bilmem nə qədər yaşınız var. Amma... 49-36 təvəllüdür. Əlkan Bəyramı buradan salamlayıram. Arada de canlı açıram falan böyle olurdu da söhbətlərimiz olurdu, biz gülürdük. Amma mən düşünürəm ki, siz axı bu internetdən sözünüzü deyəcək bir insan deyilsiniz axı. Bir sosial şəbəkədən sözünüzü deyəcək bir insan deyilsiniz axı. Onu demək istəyirəm. Son dönemde bəzən görürüm ki, bir-birinə yaxın insanlar sosial şəbəkədən bir-birlərinə söz deyirlər. Sözüm var, sözüm varsa əgər. Belə açıqdır. Həm madam sən sosial şəbəkədən kiməsə söz demək istəyirsən, bu nə deməkdir? Deyim sizə. Mən qızıqlandıran bu deməkdir ki, bu deməkdir ki, bir insan əgər sosial şəbəkədən öncə həmin o insana heç fikrini bildirməyibsə, sosial şəbəkədən fikir bildirirsə, burada yalnız və yalnız bir məqsəd var. Gündəmə gəlmək bu mövzuyla. Bir. İkincisi. Ya da ikinci məsələ olar. Həmin o insanı belə deyib, başqalarının dilinə ağzına düşürməkdir. Yəni çıxan xəbər və yaxud da ki filan mən konfliktlərdən gedir ha söhbət. Sosial şəbəkədə əgər konflikt yaranırsa və insanlar telefonla üz-üzə bunu həll etməyib birbaşa sosial şəbəkədən bunu həll etməyə çalışırlarsa bilmirəm, nə ola bilər bunun başqa cavabı? İcazə verin, buna geniş açıqlama verim. Çünki Fəridin adını çəkdiniz, mən qulaq astım ancaq. Mən buradan Ekspres Fərid qardaşıma təşəkkürüm bildirəm. Əsas işi o görüb. Aha, əsas işi salam buyuruq sizi. Məndən də güclü işi o görüb. Nənə xanım, indi ola bilər qıraqdan baxanlara, bəlkə də elə belə gələr, çox böyük bir məsələdir bu. Bir məqama toxunum, televiziyada baş verən hadisələr, ümumiyyətlə qadrda, çəkilişdə, xüsusən də belə mübahisəli məsələdə əminəm ki, həmin o həmkarımızın böyük bir əməyi keçibdir. Çünki ən azından... Çox. Və o qədər mədəni, o qədər gözəl bir təqdim elədiniz ki, bu məsələni təbrik edirəm dostlar sizə. Çünki, mən açıq deyim də, ondan qabaq balaca bir dənə xırda bir şey var idi, 15 gün ondan qabaq. Pünham mənim yanıma gəlmişdi. Bəli, mən də gördüm. Mən ona dedim ki, narahat olma, mən sənin bölünün narahat idi. Belə bir şey deyildi. Sonra mübariz məni yığdı. Dedi ki, bəs deyirlər ki, manaf Pünhanın arxasında durub belə şey. Dedim, mən sənin tanıyanda Pünhanı tanımırdım. Manafında 60 yaş var, uşaq deyil, uşaq sözüyünə. Mən sizi ancaq barışdıra bilərəm. Yəni, bu nədir, bu hansı cəmanədir, bunun üstə getmək. Amma mənim gəlin belə danışaqda. Mən indi Elmətin Cəfərova da dəvət etmək istəyirəm. Elmətin, xoş gəlmişsən verilişimizə. Düşünürəm ki, bugün biraz da günümüzə uyğun olaraq. Biraz, xoş gəldiniz Elmətin. Necəsiniz? Mən əsas sizdən də əlavə bir problemim var, səni deyib gəlmişəm. İcazə versən, mənim əlimə aparıb gedərdim verilişə elə olsun. Bir azdan olarmı? Sən kənara aparmaqla deyil, bu da açıqlama olacaq. Açıqlama belədir, mübariz qardaşım son bir həftədə dərin boks yarışlarına idmanla məşğuldu. Görə, nəsə göstərilir, inşallah. Çox əl olardı, Pünhan da gəlsə. Qaydaq, bir dəqiqə mövzuya, mən bir dəqiqə mövzuya qaydaq. Ona görə də... Mən səni niyə dəvət etdim? Əslində, televiziyada sən də göz önündəsən və gündəmdə sən uzun illərdir ki, uzun illərdir sən də zəhmətinlə, əziyyətinlə bu yerləri gəlib çıxmış insanlardansan. Yəni, təbii ki, efir filan bunlar olub, olacaq da bizə də aparıcı olaraq maraqlıdır ki, bu söhbətlər indi hal-hazırda yenə də bu mövzunu davam. Amma mən bu mövzuda bəyəndiyim məqam yenə deyəcəm, çox orada örnək verici bir məqam var idi, barışıq. Nə qədər böyük şirtmək lazım, bəlkə sizi qızışdıran var idi, ola bilir? Bəli, mən bunu demək istəyirəm ki, hər ikisini qızışdırırdılar, mən də açığı... Girişmək istəmirdim, sonra başqa yerdən mənə zəhlər gəldi, adlarını istəmirəm, hallandıram, dedi ki, bəs bunu yoluna qoymaq lazımdır, budur. Mən də dedim, valla fikrim var idi, amma Fərid də məni ləb belə ürəkləndirdilər, dedi, bunların hər ikisi sənə işdən adamdır, dedim, yaxşı gedim, dedi, onu da xahiş edirəm, qoy mən orada iştirak edeyim, belə oldu, dedim, gəl.
Bir Allah şahiddir ki, bunların heç birinin xəbəri yox idi. Barışmaq istəyirdilər ümumiyyətlə? Yox, yox, istəmirlər, bu tema yox idi. Mən, çünki barışıq desəydim, o deyirdi ki, yox, budur, bu budur, kitaba verir. Mən bunları anlattım. Bir dən qaydım mən mövzuya, sən özün efirlərdə dəfələrlə olursan və istəmədən də ola bilərdi, başımıza gələ bilər ki, hansısa bir mövzu olar, sən ümumiyyətlə o mövzu haqqında heç bir, nə bilim də, yəni... Uzaqdan uzağa hiç əlaqə yoxdur, amma olur da sən də mövzuya gəlib çatarsan ki... Olub. Olub mu? Hə. Necə düşünürsən, sənin fikri mənə çox maraqlıdır. Yəni, nəyə görə? Hər zaman gündəmdəsən ona görə. İnsan sözünü, fikrini sosial şəbəkədən mi bildirməlidir, yoxsa ki, zəngləşməklə əvvəl bunu həll etmək olur? Mənə maraqlıdır. Yox, belə deyim, mən ümumiyyətlə sosial şəbəkədə olmadığım üçün... Hə, azsan da mən... Orada yoxam, nə Facebookda, nə Instagramda, heç birinə, TikTokda heç birinə olmadığım üçün... Olsaydım belə, mən niyə öz problemimi insanlarla paylaşaraq eləyim? Şəxsi, əgər kimləsə problem varsa... Bəzən amma belə bir şey deyim, ola bilər ki, aqressiya çox olsun həmin an... Hadisənin başlanma nöqtəsini nəzərə alanda televiziyada olub, insanları görüb, istəyirsən ki, insanların qarşısında da o problemin gedişatını, yəni inşallah ki, eləməmək lazımdır, amma ola bilər. Əlhəmdülillah, belə bir axsaqqal var vaxtında. İndi düz bütün veriliş boyu barədə danışacaq, düşünürəm. Yox, sizin əslində bir məsələniz var. Ha, bəli, yox, yox, gedəcək, problemimiz var həll eləməyə. Sənətindən qalmır, yumruğundan qalmır. Yox, əslində ciddi bir məsələdir. Yenə də düşünürük ki, sizə bir ehtiyac var burada. O sualı kəşmənə verərdin. Ümumiyyətcə, özün tanıyan adam, sosial şəbəkədə, Temmol də musiqiçilər bir-birinə, bunlar hər dəqiqə bir-birini görə bilərlər. Təbii. Sözü deyə bilərlər. O, yaxşı şey deyil. Amma bir məqam var da. İndi Mübariz deyir ki, Mübariz bəy deyir ki, mən deyir, saxladım ürəyimdə o sözü, efirdə söylədim. Pünhana efirdə söylüb o sözü. Pünhan da efir bitib. Efir bitəndən sonra təbii kənardan o söhbətlər var, axı davam edir. Sənə belə dedilər, sən belə oldu, sən belə oturdun filan. Düşünüb ki, mən bir də cavabı hardan söyləyə bilərəm. O da onun efridir də. Yox, nə qədər... Açıb, oradan... Elə oldu da davamı. Davamı elə oldu. Çünki mən bir şeyd məqama toxunacağım. Mübariz, bilmiyorum, siz yəqin ki, mənlə razılaşarsınız. Oradakı söhbətdə, təbii ki, biz izlədik, böyük bir səbir var idi. Hiss elədiniz özünüzdə yəqin ki. Bu, biraz həm də tərbiyə söykənə məqamlardır ki, insan özündən çıxmadan axıra qədər səbrindən izah etməkisi, anlamağa çalışır, nə baş verir, yəni qarşı tərəfi nəzərdə tuturam da mən. O səbrlə dinlədikdən sonra görünür evdə bir də izləyib verilişi və yaxud da kənardan o təsir olan insanlar mütləq öz işini görür. Əsas məsələ odur ki, siz gözəl bir iş görmüşsünüz. Mənim sözlərim yarımçıq qalır, yarımçıq çatdıra bilməyən də. Mən mübarizi özü bilir. Həqiqətən çox istəyirəm. Özü də həmişə mənim böyrümdə olub. Amma mən, bilirsən necə adamam, istəyir balam olsun, yəni sözün düzüm deyən adamam da mən. Nə qədər pünhan yoxdur burada, mən bunu izah edeyim. Birincisi, düz deyib burada heç bir şey yoxdur. Deyir, içimdə qalmışdı, mənə pis təsirlənmişdir, mən bunu başa düşürəm. Amma bu efir söhbəti deyil. Pünhanı zəif olardı. Deyərdi ki, mən, sənə atam məni tapşırıb. Mən sənin yasında olmuşam, evində olmuşam. Biz qardaşıq. Sən mənə telefonu özün götürdü. Bir də belə bir şeyləm. Bu, burada bağlanmalı. Mən deyim, kökünü bilmirəm. Bu deyim, bu deyim, bu deyim. Heç nə, telefon götürmür. Mən sən reklam fasiləsində deyəcəm. Bu, burada da danışdılar. Burada da danışdılar. Burada da danışdılar. Orada lazım deyildi. Bu, kənarda olmalıydı. Səhv demək olmaz, yəni bilmədən bu vəziyyətə gələcək. Mübariz onu dalda da desir, heç bir şey də yox idi. Daldan da, çünki mən bunun axırına gedirəm. Məsələn, o gəlir, mənə şikayət edir ki, mənim nə günahım var, gedib məndən sonra deyir ki, bunu belə otuzdurmaq yanındadır, mən neyiniyim indi? Bu, buradan deyil, mən də yaşıma başıma yaraşmaz, yəni kimsə burada düzün deməliyəm. Düzünü deməli. Mən düşünürəm ki... Yəni, burada heç bir şey yox idi. Mübariz müəllim bir məsələ toxunun. Düşünürəm, heç şey danışdı. Nə yaxşı ki, barışırız bunu deyim. Çünki həqiqətən də məsələ o qədər başqa bir istiqamət alırdı ki, nə ola bilərdi? İndi gələn qarşı tərəf də birazdan söyləyəcək nə ola bilərdi ki, onun qarşısı alındı. Və mən Pünhan Piriyevi də dəvət etmək istəyirəm bura. Pünhan, xoş gəldiniz. Pünhan bəy. Biraz gecikdiniz, olsun. Nə
Teşekkürler. Hoş gelmişsiniz. Ben buradan tamaşaçılarımızı salamlayıram, bizi izleyenleri. Allah manaf əmi deyirəm. Belə biraz qabaq gəlin. Belə, yəni, müəllimimizdir də, yəni, indi manaf müəllim sağ olsun ki, bu qanın arasına girdi, Allah haqqı. Yəni, bu söhbət çox gedəcəkdir. Yəni, bu deyək, xamır çox su aparacaqdı. Yəni, onun qarşısını manaf müəllim aldı ki, Mübariz məndən yaşda böyükdür. Ona görə də ki, bu şeyin arxası gedir başqa yerlərə, amma istəməzdim ki, bu şey olsun. Yəni, axır ki, bizi gətirdi, barışdırdı, bizi barışdırdı, bizdə də olub. Atam rəhmətli. Allah rəhmət eləsin. Allah rəhmət. Sağlığında da bizdə olub çörək kəsim Mübariz. Yəni, o şeyləri gözümün önünə də qoydum. Yəni, Allah onun da anasına can sağlıq versin. Sənin mamanla bir yerdə. Evlatlar da var. Yəni, Allah onları saxlasın. Yəni, Allah sağ da kismət. Düşmançılıq lazım döyüydü. Mən də istəməzdim. Allah şeytana lənət eləsin. Qıraqdan çox fitva verdilər. Qıraqdan çox. Həqiqətən də mənlə qardaşım var. Mənimlə atam var. Mənim göydə bir dənə Allahım var. Manaf həmi də mənə bir qardaşlıq elədi, bir əmilik elədi, bir axsaqqallıq elədi, bizi gətirdi bir ara. Mən yenə də öz yaşım az olsa da mən yenə öz səhifimi boyuna alıram ki, gərək eləməz. Siz gəlməzdən öncə mən bir məqama toxundum, bilmədim desə deyiblər yoxsa yox. Verilişin o hissəsini izlədim və təbii ki, hamısa izləmişik. Həmkarım bir daha Zaur'u salamlayıram. Orada bəzən olur da deyirlər ki, Zaur falan. Orada Zaur qətiyyən heç bir şey söyləməyib. Orada siz yalnız danışmışsınız və ümumiyyətlə mövzu tamam başqa mövzu olduğu halda bilərəkdən məhz bu mövzunu siz başlamışsınız. İlhan o verişə gəlməmişdən 4 gün 3 gün qabaq olan söhbət idi. Bu mənim isim Mübariz. Yəni bir bu məsələni deyim ki, deyirəm ki, kaş heç mən nə o verişə gələydim, nə sən gələydin, heç söhbət olmazdı. Və siz danışdıqca da Filhan həyatda 2 dəfə və yaxud da 3-cü dəfədir görürəm və belə bir tanışlığım da yoxdur. Amma biz tamaşaçı kimi biz də izləyirik də, biz də bir tamaşaçıyıq. Böyük bir səbirlə, zarafatla və o belə sizə olan ehtiramı ilə izah etməyə çalışdı situasiyanı. Yo, bağlandı efirdə, hər şey bağlandı söhbət. Siz sonra getdiniz, baxdınız verilişə, sonra mı sizə çatdı, yoxsa nə oldu? Yox, Mübariz öz səhifəsində paylaşdı, aşağıdan qeyd elədi. Yəni, Manaf müəllim o şeyləri bilir. Mən istəmirdim, çünki burada ikisi də mənim var. Danışın belə maraqlı söhbət. İkisi də, ikisi də. Yəni, siz tamam eləmişsiniz. Mənə qıcıq verən olur. Yəni, söhbət yox, barışılıb, gedib. Amma bir kişi kimi, bir aqsaqqal kimi, mən dedim, axı, balam da olsa, xırda səhv Mübarizdən gəlmişdi, o paylaşma var idi, o lazım deyildi. Heç ümumiyyət çeyfirdə lazım deyildi. Olmuşdursa da, oradan bağlanmışdı. Günan da mənə zəng elədi ki, əmi, bax, söhbət orada oldu, mən bunu yola verdim istəmək. İndi paylaşımda bir şey paylaşıb, bax, mənim ürəyim partlayır, hamı məni yığır belə. Onun üçün də qabağını aldım. Yəni, əslində bunda bir şey yox idi. Yenə deyirəm, mən Mübarizə tanıyanda Pünanı tanımadım, 20 ildir bundan qarışdım. Mən bilirəm ki, sizin indi ananız həyəcanlı veriş izləyir. Mənim anam istəməz axı, mən problem yaşayacağım. Əlbəttə ki, biz sizi salamlayırıq. Mən sizi təbrik edirəm, siz övladınıza çox gözəl tərbiyə vermişsiniz, onu söyləyim sizə. Nəyə görə? Mən verişdə izlədiyimə əsasən deyirəm, amma sonrakı o görüntüləri görürdüm, agresiv danışıqda baxmadım axıra qədər, yəni belə deyim də. Bir dənə onu gördüm ki, çox böyük hörmətlə sizə verilişdə ehtiramını göstərir. Siz yəqin ki, razılaşırsınız mənim bu sözlərimlə. Amma sonrakı siz yenə də əgər İnstagramdan nəyəsə davam eləmişsiniz, onu bilmirdim. Olmamalıydı, onunla da bağlanmalıydı. Verilişdə olanı paylaşdı. Yəni mən yenə vurguluyuram. Bir dənə sual verim, nə qədər layiq gəldi o videoya? Çoxumuzu bilək ki, adamı çıxırlar. Yox, bilirsiniz necə? Ola bilər, mən bir dənə də bir şey vurgulaya bilərəm, Nanə xanım. Mübariz yenə deyirəm, bizdə olub, atam rəhmətli olanda da bizə gəlib şöhrət kəsib, rəhmətə gedəndə də bizə Mübariz gəlmişdi, yəni hamı gəlmişdi, hamıya tərin təşəkkürümü bildirirəm, mənə tək qoymadılar. Amma bu şeydə çox böyürdən, çox qıraqdan, çox zəylər gəlirdi ki,
belə tək düşdürsən, nə bilim, belə eləyə, elə eləyə. Yəni, bunu belə eləcəyəm, mən də özüm biləyəm ki, o şeyi gərək eləməz. Mən at çəkmək istəmirəm, yəni bir məqam var ki, mən elə oğlan döyürəm də, yəni mən hamı tanıyır, mənə həm də tanıyır, hamı cəmiyyət tanıyır ki, mən elə oğlan döyürəm də, prosto tək qaldım. Mən yəni çox qıraqdan mən nə bilim indi demək istəmirəm hər şeyi efirdə çölün söhbətin efirdə demək olmur. Siz artıq evi yerləri orqanlara müraciət elədiniz. Biz də mən burdan müraciət onu deyə bilərəm, eləyə bilərəm ki, mən bu vətənin, bu xalqın oğluyam da. Yəni mən başqa ölkədən gəlməmişəm, amma bizim bəziləri var ki, saytlərdə, TikTokda, Instagramda, YouTube-da götürüb o şeyi düzüb boşu paylaşırlar. Elə bir lağlağıya çevirirlər. Amma o şey qıcıq yaradır. Fünhan, o şey olmamalı. Mən bir dənə söz deyim sənə, bunu dedin deyin deyirəm. Mən nə bir günah işlətmişəm. Gəlib axsaqqalıyıb barışdım. Məndən bir sən nələr yazdılar. Şodur, qurmuşdular. Yəni, güya bunu, mənim nəyim olar, mən tanımırdılar. Yoxsa efirə çıxmırdım, yoxsa sana lazım idi. Yoxsa buna... Sirən. Yəni bu olur, ona fikir vermə. Onlar yəni yaxşını heç vaxt paylaşmazlar. Ölkə... Geç qarışdınız elə bir söhbətə siz o. Mən əgər əvvəldən elə efirdə görsəydiniz, eləsəydiniz, o qədər uzanmazdı. Əvvəldən əslində biraz başım qaşır idi. Mən başım qaşır. Sonra da mənə hörmətli olanlar zəng elədi ki, bunu yoluna qoymaq lazımdır. Sonra da Fərid, əsas Fərid yuxudan məni durğuzdu. Dedi ki, sən xəbərin var, bu böyüyübdü. Müraciət eləyib dacı orqanlara belə elə dedim nə danışsa açıqı da mən bundan gözləmirdim də iki dostlaşıb bura lazım deyil siz müraciət elədiniz həqiqətən təhlükəni hiss eləyirdiniz yoxsa ki mən dedim ki mən deyim nə sizə mən o efirdə olanı paylaşmışdım mən sonra yığdım Tünan qardaşıma dedim ki bunu mən səhvlik olarsa paylaşa bilərəm amma efirdə olanı paylaşmışam sənə bir təqqir olaraq biz canlı yığıb söz demirəm ki efirdə olanı müraciət eləyəndən sonra siz hansı adımı onu paylaşdım səhvimi orada oldu Nana xanım sonra dedim ki Səma bir kəlmə yığıb deyəcəkdim ki, məsələn, efirdə oldu, bağlandı. Bunu sil orada. Mən silməzdim, yəni özüm xəcələ çəkərdim ki, mən bunu yapayım. Müraciətə də qalandı. Amma dedim, sən götürdün mən orada, palqaladım. Allah hər günlə cansağlığı versin. Söhbət onunla başladı. Yəni, sağ olsunlar, təşəkkürümü bildirəm. Bizim problemimiz olanda nəzər. Dövlətimiz var, dövlətimiz var da, yəni Allah hər birinin cansağ eləsin. Mən o şeyi... İstəməzdim əslində o qədər böyüməyin, sədəcə, amma yenə də mən belə... anamı qoydum gözüm qabağına. Mən dedim birdən həqiqətən də mübariz dediyi kimi güya məni gəlib nəsə, onun dostları belə bir şey eləyər, tuzaq qurar, nəsə o şeyləri gözümün önünə qoydum. Dedim mən təzə rəhmətə gedib atam, mənə birdən belə böyük udar dəyər. Yəni anama görə dedim mən də bacılarıma baxıram, anama baxıram, bir baxmada Tafiyə baxıram. Mən də əziyyətlə gəlmişəm belə. Bunu pis yerə yozub başqa cürə paylaşırlar. O mənə də qızıq verir ki, yəni mən elə oğlan deyirəm də, yəni bilirlər ki, mənim də elə şeylər var ki, efirə paylaşmıram sosial şəbəkədə. Yaxşılıqlar, nə bilim, kiminsə yanında olmaq, kiminsə toyuna gedirsən. Hörmətə, nə bilim, elə olub pay gedib oxuyursan, o şeyləri heç demirlər, götürüb, o da Azərbaycan oğlu deyil, mən də o Azərbaycan oğlan, bizi bir-birimizlə elə bir ki, paylaşıb, düşman yaradırlar. Qonşuluğa ki, sən adam olmamışam, keçmişəm qonşuluğa, gördüm telefonum dayanır, dedim, nə olub? Gördüm, hamı mənə yox, gəl, Pünhanın canısına gir, girəm canlıya ki, heç mənə layiq olmayan, mən yenə deyirəm, o səhvi boynuma dedim, alıram bu yanı ki, yəni, evlərində çörək kəzməyən mən, TikTokda canlı, yəni, kirən şirzad atıb. Hə, də ondan sonra gelişimə başladı. Mən elə şey, mən o şeylə, Pünhan da onu səhv eləmiş. Mən o səhv elimi boynuma alıram ki, yəni, eləmiyəm. O dərəcədən ağzım görür. Birisi Nara xanım, bir kəlmə ona deyər ki, bəs orada oldu, bağlandı, bunu niyə paylaşmıram? Yenə də səni öpürəm, bağrıma basıram. Mənim yenə də yaşı azı mübarizlə Malafəm bizi barışdırdı. Yəni, sağ olsun. Allah canını sağ eləsin. Bizi başqa cürə başa düşməsin bizim xalqımız. Biz yenə də bu sənətliyik. Biz yenə də olur da indi. Aparıcı da Allah hər birinizə. Əziz tamaşaçılar, bir iki aydan sonra Mübariz Nəmin Pünhanın yeni duetinə baxarsınız. Bir yerdə bir Bahri yüfə eləyərsiniz. Əziz Arafat edin. Mümkün deyil. Sən hər sözün zarafatdır. Bizcə gör nə deyirəm. Aparıcılar da sağ olsunlar, dəvət eləyirlər. Yəni, sual, söz atır, məsələn, söz, sual verir. Bilir ki, mən qəlbim təmizdir, ürəyim təmizdir, elə hər şeyi özüm
kimi bilirəm, başa düşürsən? Düşünmədən danışan adamdır. Düşünmürəm, elə bir deyirəm, nə tərkəldi deyirəm. Onun da axırı gəlir bu yerə. Özünü saxla. Ona görə. Bir dənə bu məsələdə, bu məsələdə bir dəqiqə, bir dəqiqə. Bu məsələdə aparıcının heç bir günahı yoxdur. Aparıcı orada sakit dayanmışdı. Məsələn, başdan özünüz də buna etiraf elədiniz. Mən kimisə bax onu bilmirəm. Bir dənə məsələ qonaqlar mənim verilişimə gələndə, digər verilişlərdə nəsə demək istəyəndə mən nədən fikir bildirmirəm? Çünki izləməmişəm, görmədiyim şey haqqında nə deyim, nə danışım. Yaşım az olsa da manaf əmi bilirsin. Mənim yaşım az olsa da Allah'a and olsun mən yəni bu hörməti qazanmışam da bu kişilərin yanında. Yəni özü də gördüm atam rəhmətə gedəndə orada millətdən yer yox idi. Həqiqətən də gördülər. Mən əgər hörmətim, izzətim olmasaydı o qədər insan ora gəlməzdi. Mübariz efirdə qayıdır deyir ki, o şey mənə toxundu. Deyir ki, sənətin ola bilər, amma bir köpüklü adam deyirsən. O söz mənə pis təsir elədi. Başa düşdün? Yox, mən bir söz deyim. Əslərim, siz qaşıyırsınız, yenə qan çıxacaq. Oldu, keçdi, getdi. Yenə də keyf külməyə fırladı. Yenə də Allah böyükdür. Yenə də Allah Taala o söhbətlərə qayıtmaq lazımdır. Bunu bilməyəni də başa saldın ki, belə deyib. Bəlkə də bir yaxşı görməmişdir. Mən yolda sənə zəng eləmişəm, toy deyəm. Sən mənim üzümə niyə bu edirsən? Əslərim, məcburam indi səni gözləyim ki, mübariz yığacaq. Amma təzədən başlayır, bu dəfə barışdırmayacağım. Yəni bu dəfə özüm zəngini açmalısan. Gör nə qədər adam yığır bayramda, gör nə qədər adam yığır. Üzr istəyirəm, bir söz deyim. Mübariz öz səhvin başa düşdüm, mən də öz səhvin başa düşdüm. Hər sahədə bir böyüyün olmağı gözəldir. Mən ona görə manav qardaşımın Xədirini çox istəyirəm. Bəlkə də yalan olmasın, 20 ilə yaxındır ki, manavla dostluq qardaşlıq edirəm. İnanın ki, Allah Taala mən elə hər kəsə dost arzulayanam ki, yəni manav kimi qardaşlıq olsun, manav kimi dost olsun. Kim belə bir məqamda, düzdür, manav bizi barışdırıbdır. Çoxları görürəm ki, orada başqa cürə sözlərə toxunurlar. Amma şəxsən mən deyərəm ki, ayıb olsun elə insanlara. Yaşar, mən bir dənə son sual verəcəm. Künan deməli, qanı yatızdırıbdır. Yox, son sualımdır bu. Yəni, qan plan deməyin. Yəni, burada elə bir böyük bir məsələ olmur. Qan, siz sənət ailəmi adında... Qızışdıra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 
barışığı etməsəydi, sadəcə o sual verirəm. No, nə inəcəydiniz? Buyurun. Yox, qoymən deyim də. Yəni, nə olur, siz nə inəcəydiniz? Qoymən deyim də. Haracan gedərdiniz, çıxardınız? Mənə sədə başlayırdılar. Manav qardaşımla yox, sizdən böyüyəm də, mən deyim. Pünhanın dayısı zəng elədi mənə. Manav qardaşım çağırmamışlar. Mən nə bilim, Manav mənə nəyə çağırır? Zəng elədi ki, bəs Ziyad dayım, sizə zəng. Ziyad dayı, ay sağ ol. Ziyad dayı zəng elədi ki, özü ilə danışmışam, axşam gələcək oturaq çay içək, bu məsələni yoluna qoyaq. Dedim baş üstə. Sənlə başla. Ha, elə bil ondan bir 4 saat, 3 saat keçdi. Manav zəng elədi ki, bəs gəl bura, işim var səndən, sözüm var. Durdum, getdim, belə oldu məsələ. Bizim bazarda. Yəni siz artıq barışmaq istəyirsiniz. Valla, Quran haqqı, onsuz da mən bundan barışasaydım. Çünki bunun evində çörək yox, bu mənim evladınız yaşayır. Amma mən hələ sizin evdə olmamışam. Amma mən bundan sonra gedir yora bir yerdə. Nə vaxt ona çağırır? Mən o insanı gətmişəm evə, yəni bizdə çörək kəsi. Amma məni hələ aparmayıb evinə. Bir paxıl adamdır. Yəqin nə vaxt istəyirsən gəl. Qısqanc adam. Qardaş, qurdalıysan ha. Qurdalı. Ay, gəlin çıxaq. O böyükdür yaşlı. Yenə deyirəm. Allah ömür versin. Sağ sal versin. Evladınızın neçə yaşı var? Mənim 24 yaşım var. Maşallah. Ay, dayanmayıb işləyib. Bəs elə bir övladınız qarşınızda olub, tənbəhləyirdiniz. Ona görə deyirəm. Mən də dedim ki, mübarizə, əgər mənim səhvim var idisə, efirdə deməzdin. Çəkib böyürdə məni başa salardın. Dedi ki, bu şeyi eləməmişim. Allah şeytana lənət eləsin. O yaşda böyüdü, o bilməlidir. Mən nə bilim. Bir gözəl nəğmə. Amma bir dənə söz deyim. Çiniz də trenddəsiniz bu dəqiqə ölkədə. Mən elə trend lazımdır. Yox, dedim, fakt o bir alınmır, belə də dağıdırsınız. Mənim yaxınlarım tanıyır ki, mən nə ürəyə sahibəm. Amma Allah, sizin ötən gün ad gününüz olub deyirsən. Mən sizi təbrik edirəm. Biz sizi təbrik edirik. Martın 29. Amma reklam fasiləsinə çıxaq. Gəl reklam fasiləsinə çıxan kimi qısa fasilədən sonra mən canlı reklamdan canlı sonra bir Manaf Ağa evindən bir gözəl mahnı, bir Amma gözəl. Amma mütləq sizi saz müşahidə eləməlidir. Yenə də mən nə deyim ki, bax, yenə də əlimizi sıxırıq. Aha. Bu kişinin sayəsində, bu Manaf müəllimin sayəsində bizi barışdırdı. Sizinlə elə gəlir ki, artıq mübarizə zəng gələn kimi cavab verəcək sizə, yoxsa necə? Allah xalqımızı. Demişəm də, Manafın yanında dedim. Allah xalqımızı. Ayrı zəng qoy, bana susuza ayrı zəng qoy. Bir cədə gəl. Allah xalqımızı, millətimizi var eləsin. Allah başda olan devlət rəhbərlərimizin canını sağ eləsin ki, yəni bizim bir böyük bir çətinliyimiz olanda biz onlara sığınırıq. Var olsunlar, mən yenə də dərin təşəkkürünü bildirirəm.
Fərqləndim gənclik qaranlıq kimi yaşayabilmirəm.
gözəl oldu sen duet. Çox sağ ol. Buyurun. Sənə də dedim. Bəli. Pünhan möhtəşəm idi. Çox gözəl səsin var. Mənaf belə bir şeydim. Bu gün sabah 60 olacaq. Maşallah da Allah bərəkət. Bəs sən 25 dənə qarırdın. Ay sağ ol. O tema bu yaxınlarda olmuşdu. Mən söhbət edirlər. Mən xanış. Boş buraxan kimi də qırışırlar ha, elə belə deyəm. Mən bunu gülmək üçün deyirəm. Yəni kef açmaq üçün bunun sözünə. Bir gün mən xanışı da çox istəyirəm. Öpürəm. O da istedad uşaqdır. Pünhan da ki yanımda böyüyən uşaqdır. İlk günündən dəstək olmuşam. İlk günündən sağ olsun. İtirmir də həmişə də deyir. Allah rəhmət eləsin. Yaxşı bir atası var. Həmişə mənə zəng eləyir ki sən Allah onunla müğayət ol. Qoy böyründə elə bütün günü yanımda olurdu. Bir gün yol gəlirik, bunu gülmək üçün deyirəm, sənin o sözünə görə deyirəm. Yolda uşaqlar dedi ki, ay, büyüm maşallah, Pünhanla Xanış dağıdırlar. Biri Əflatunun cavanlığıdır, biri Manafın cavanlığıdır. Belə dedi, dedim Allah canlarını sağ eləsin. Həqiqətən də ikisi də istedadlı uşaqdır, qəşəkdə toya gedirlər, qəşəkdə oxuyurlar. Yəni damma olmazlar, yəni göz qabanda. Mən gülmək üçün dedim ki, olsun, amma... Onların 25 yaşı var da, 60 yaşda görüm onlar vəbşi yaşayacaqlar, həyatda olacaqlar, oxumaqların, oxumağını demirəm, indi sən deyirsən 60 yaşda. Allah ömürlərini uzun eləsin. Allah ömrün təbii ki, dedim ki, zarafat üçün, gülmək üçün, mən çox bəyənirəm. Ümumiyyətcə, musiqiçi, bir musiqini ki, bilir bu yaxşıdır, ona göz yumursa, Allah onun bəlasını versin. Büyünləri, yəni, 3 dənə, 4 dənə, məsələn, yaxşı oxuyan, varsa onun biri Pünhandır. Pünhan cavan, yəni nə fonoqrama bilər, nə bir şeylər, hər gündə canlı oxumaq bu elə belə şey deyil, bu səs öftəsindən gəlir. İstedadlıdır. Bir iki dənə müəyyən şeylər var, onda yavaş yavaş düzələcək. Yəni yaxşı biz reklam sponsordan danışaq, qayıdacağıq. Hörmətli tamaşaçılar, baş sponsorumuz Kontaktumdur və Kontakta aprelin 14-nədir. Kontakta gedən nağdalış 50%-lik endirimdən faydalanmaq unutmayın. Hissəli alışda smartfon, notebook, qulaqlıq, smart saatlar, ilkin ödənişsiz 18 ay faizsiz komissiyasız. Televizorlar, məişət texnikası, qab-qacaq, ev tekstili, mebellər 24 ay faizsiz komissiyasızdır. Kampaniya bitməmiş, dəyərləndirin. Ətrafı ulduz 60-60 və kontakt.nöqtə saytına müraciət edə bilərsiniz. Ovqat xüsusi sponsorumuzdur. Ovqat qalabasaları ümumiyyətlə üzərindən çox çeşiddə istehsal olunur və xam malları ilkdən gəlir, qatqısızdır və ən gözəl avadanlıqlarla istehsal olunur bütün bunlar. Əsas odur ki, tərkibində yalnız kərə yağı var. Odur ki, istifadə edin, halal şəriət qaydalarına uyğun olaraq belə deyək də, istehsal olunan bir qalabasa və soslərdir. Abşeron Ticaret Mərkəzi isə evə nəsə lazımdırsa, qəti özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gedin, bağ mebeli, xırdavatdan elektronika qədər isə lazım olacaq hər bir şeyi oradan əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi şuarı da belədir. Evin üçün hər şey ünvan Hikmətan Dairəsi Xocasən yolu 57-dir. Reproduksiya Sağlamlıq Mərkəzi uzman doktor Öndər Tulum bacı, sazlıqdan əziyyət çəkirsiniz, uzun illər evlat sahib olmaq istəyirsiniz. Azərbaycanda belə gözəl bir həkim fəaliyyət göstərir, savadlı, peşəkar, onun qəbuluna düşmək üçün ölkə xaricindən Azərbaycana gəlirlər. Sən ana olacaqsan, bu Reproduksiya Sağlamlıq Mərkəzinin şuarıdır və bu gözəl həkimin, özünə güvənən həkimin 051-970-4050. Və bugün o qədər gözəl dostlarımız qonaq gəliblər bizə, siz haradaydınız? Xüsusən də mən Vasif sizi salamlayıram, Vasif Məmmədov, ansamblin rəhbəridir, sintizatordan. Vasifə bir yaxından göstərək. Bəli, Vasif budur. Sonra Əfqan Buğdaliyev, Əfqan neçə ildir ki, bərabər çalışmışıq. Digər sintizator Vüsal Zamanovdur, Vüsal arxadakı, aha. Sonra Zərb alətində Vüqar Gündüzovdur, Naxarada Rafiq Məmmədov, Nəfəs alətində Adil Müslümov. Adil bizim naneli verişində də siz görmüşsünüz. Maşallah bu yaxınlarda Arif Babayevin konsertində də qayıdaq, Səidə xanım. Səidə xanım qayıdaq, bir dənə əl elə ora kameraya. Bəli, Adil. Sonra mən təbii ki, Tarix Valeh oğlu sintizatorda, ayrı-ayrılıqda bu musiqiçilər orkestrda. Yəni, tək belə müşahidə eləsələr, hamısı peşəkardılar. Çox şad oldum, sizi gördüm. Və nə qədər qaldı? Davam edirik, görmək tamaşaçılar. Və biz indi danışırıq, sənət aləmindəki sənətçilər filan, bunlar biraz səbirsizlik göstərilər, hamısı aktorlar kimi deyil axı. Güya, aksiyonlarda meyribançılıqdır mı? Məsələn, mən bilirəm ki, sizdə də küsənlər var. Şəxsən sizin küsdüyünüz də var.
Belə bir şey deyim, yox, təbii ki, aktyorların arasında belə bir şeylər olur. Aha. İndi bu səviyyədə olur. Elə biz oradan götürmüşdür. Hə, bizdən öyrəndik. Yaxşı şey öyrənməzsiniz. Hə, yaxşı şey nəyimizə lazım? Əslində o vaxt olubdu, yəni 70-in 80-ci illərdə də olubdu. Belə hansı aktyorla, hansı danışmayıbdı, küsülü olubdu, bəlkə bilirsiniz. Amma indiki devirdə də, hə, küsülü olanlar olur. Hadisə bu qədər böyümür bizdə, heç vaxt aktyorlar arasında bir küsürlük, insiklik olanda. Bu qədər böyümür. Səbəb, çünki işi sosiala daşımırıq. Fərdi öz aramızda. Bəlkə də olubdur kimsə daşıyıb, amma normal şərtlərdə olmur. O da belə deyim, zamanla o iki nəfərin arasında olan problem zamanla həll olunur. Aktyorlar haqqında danışdınız. Mən heç vaxt bunu unutmaram. Bəlkə efirdə bunu dönə-dönə söyləmişəm. Yenə deyəcəm. Çünki hər hansı bir problem olanda yaradıcı insanın həvəsini salmaq biraz çətin deyil, asan bir işdir. Çünki duyğulu insanlar. Duyğulu insanlarıq. Rafael Dadaşov, çox sevilən aktyorumuz, xalq artisti, dedi ki, mənim şəxsən efirimdə söylədi ki, atam Məlik Dadaşova sevməyənlər, düşmənləri mənə sifəri oldular və məni filmləri çox çəkmədilər. Görün nə qədər... Var, yəni çox təəssüf belə şeylər var olub. Görün nə qədər kiçik söhbətlərdən ötürü böyük hadisələr, yəni nə qədər filmlər izləyə bilərdik bəlkə də, düzdürmü? Həmşə sirfində daha çox görəsən Rafael Dadaşov. Hələ bu mənim təkcə bildiyim bir məsələ idi ki, verişimdə olmuşu yadımda qalıb. İstəyirik ki, olmasın, amma bugün sizi də bir nəfərlə barışdırmaq istəyirik, hörmətdir, nəsində? Onu maraqla bir yerdə keyif həll eləyəcəm. Baxım, görüm kimdir gələn. Konkret bu işə nəzarət edirsən, ha? Biznesini qurub, Allah qurub. Allah ölənlərə rəhmət eləsin. Yəqin ki, məni tanıyanlar kənddən, eldən, obadan. Mənim atam kəndimizin aqsaqqalı olub, sayılan kişi olub. Ömrü boyu belə şeylər edib, ömrü boyu. Qan yatızdırıb. O, oradan keçmək dedi. O, yaşla döyür. Oğlan var, 20 yaşı var, aqsaqqal kimi tanıyırlar. Oğlan, kişi var, 80 yaşı, aqsaqqallıq eləyə bilmir, uşaq. Yəni, onunla döyür. Amma sosial şəbəkədə sizin ünvanınıza o qədər gözəl sözlər yazılmışdı. Məhz o, həmin o videonun, belə deyikdi, komentarlarında. Ümumiyyətlə... Sizin də deyirsiniz, belə mən yalnız gözəl sözlər gördüm ki, çox sağ olun. Çünki sizin özünüz gözəlsiniz ona. Amma var da bəzilərdə. Yox, inanın, hamısını elə gördüm. Çünki bu, sizdən gözləyirdik bu adım, nə yaxşı barışdılar. Elə bilirlər, tamaşaçılar belə şeylər istəyir. Bu birinci döyür ki, sorularımız haqqında məlumat vermək istəyirəm və dərhal sonra Nanıf müəllim daha kimləri barışdırıb bugünə dək onları söyləyəcək. Beləliklə, aprelin 14-nə dək kontakta nağ danış Əli Faizədə yendirimdən faydalanmaq. Unutmayın, istəyirə alışdır, smartfon, notebook, qulaqlıq, smart saat, ilkin ödənişsiz, 18 ay faizsiz və komissiyasızdır. Televizorlar, məişət texnikası, qabqacaq, evtəksili, mebirlər, indirdə faizsiz, komissiyasızdır. Kampaniya bitməmiş, dəyərləndirin, ətraflı olaraq ulduz 60-60 və kontakt nöqtə saytına müraciət edin. Ovqat isə xüsusi sponsorumuzdur, Ovqata müraciət edin, çünki Ovqatın bir maraqlı bir çeşidi var, soba səsləri, çünki tez bir zamanda hazırlanır, evə gəlmişsiniz, tez nəsə hazırlamaq istəyirsiniz. Xüsusən də Ramazan ayında şəriət qaydalarına uyğun, bütün qaydalara uyğun olaraq hazırlanır. Halal süfrənin bəzəyidir, ovqat və lerikdən gələn xam maldan da hazırlanır. Tərkibində yalnız kərə yağı var. Abşeron Ticaret Mərkəzi isə oğul evləndirən, qız köçürən, ev təmir edən hər kəs Abşeron Ticaret Mərkəzinə müraciət etsin. Evin üçün hər şey şüarı da belədir. Ünvan Lökbətən Dairəsi Xocəsən yolu 57 ünvanıdır. Oftalmoloq cərrah Benjamin Kərimov 5 illik tibb təhsilini Kanadanın məşhur universitetlərindən birində alıb. Torlu qışa, buynuz qışa, refraktiv katarakta, glaukoma, premium lens implantasiyası və göz qapağı cərrahiyyələrini icra edir və keçən dəfə də söylədi ki, tələbələrə və şəkərli diabetdən əziyyət çəkənləri pulsuz müayinə həyata keçirir. Əlaqə nömrələrini qeyd edin, 058-222-20, 058-222-20 bir nömrəsini müraciət edin. Reproduksiya Sağlamlıq Mərkəzi uzman doktorundur, tulum bacısı sulğdan əziyyət çəkirsiniz, 10 illər evladınız olmur, ölkə xaricində gedmişsiniz, tünkülü miqlarda bu xərcləmişsiniz, nəticə yoxdur. Və məhz belə xəstələr Öndər bəyin qəbuluna getdikdən sonra savadlı bir həkim, Azərbaycanımızın savadlı həkimləri var, onlardan biri də Öndər tulum bacıdır, 051-970-40-50 nömrəsi isə əlaqə nömrəsidir. Daha sonra isə mən istərdim ki, İDEYə təşəkkür bildirim. Üzərdən çox çeşidi var və bugün də İDEYə müraciət edin. Gözəl kolleksiyası var, belə bilən yer adlı kolleksiyası var. Üzərdən də çox çeşiddir, olur ki, müraciət edin.
Mən makyajına görə təşəkkürümü bildirim, varadan çıxsın. Suru Hüseynə təşəkkürümü bildirim. Suram, əzizim, çox sağ ol bu makyaja görə var olasan. Sənin ümumiyyətlə əlin qızıldı. Yəni, sən sənətkarsan, işinin sənətkarısan. Suru Hüseynə imzası çox məşhurdur, çox sevilir. Peşəkarsan, sənin işləmə böyük zövqüdür. Bilirəm, göz işində çox yüksək yerlərə gəlib çıxacaqsan. Səni sevirəm, çox sağ ol. Və bizim istedarlı Kamilə Məlikzadəyə saça görə təşəkkürlər. Neçə dəqiqəmiz qaldı? Aha. Həh, Əmətin. Aycan. Əslində mən deyim ki, bizdə təbii ki, bayaqçı mövzu ilə bağlı deyim ki, var, olub və düşünürəm ki, davam edəcək, belə şeylər olacaq. Amma Manafın dediyi daha maraqlı gəldi. Dedi ki, belə şeylər musiqi aləmində tez-tez olur və aqsaqqallıq elədiyi aha. Də olubdur, səhv eləmirəmsə. Bundan başqa olubdur. Olubdur. Tanıdığımız adam var. Elə bir adam. Reklam arası. Qoşun adlı bir aqsaqqal var, hörmətlidir, mənim dostumdur. O, hər ikinizə təşəkkür edir, deyir, o qədər sevindim sizi üçünüzü bir yerdə görəndə barışdır. Qoşun, səni öpürəm, bağrıma basıram. Qoşun, sən tanıyırsan. Salamlayıram, təşəkkür edirəm. Mübariz, hər ikinizə salam deyir, efirdə deyir, baxıram, o qədər sevindim, deyirdim ki, kaş bunları bir yerdə efirdə görürüm. Qoşun, səni öpürəm, bağrıma basıram. Mən qaldı, bir də qamat... Qaldı belə barışıqlar, valla yadıma düşən deyəcəm. Mətanətlə Sərxanın möhkəm davası var idi, barışdırdı. Barışlıqda iştirak eləmişsən. Bəli, bəli. Cavanşirlə Nadiri var idi. Nadir Qafarzadə. Bəli, barışdırmışam. Nələr bilməmişik biz. Yox, çox deyil. Qəfilcən dedin, yadım. Çox olub, belə çox. Şu aləmində belə şeylər çox olub. Haç, sən bu işi qurmuşsan, ha? Yəni, qardaş. Yox, indi təbii ki, yəni... Xətirimi istəyən, mən məsləhət edirəm, bu barışmalarda deyirəm ki, Allah köməyiniz olsun, gedin qırın bir-birinizi. Mən yaxşı şey təklif edirəm. Sən sözdən sonra 199 barışmalar. Nadirlə neçə dəfə kimlər olur, neçəri qəfildən verdiyin, yadıma salamıram. Çox, heç çox olub, bəlkə bir 15 dəfən olub. Allah canını sayılsın, doğrudur. Xüsusən də bir dənə belə bir adamda aktyorlar lazımdır. Lazımdır sizə. Bəli, belə bir adam lazımdır. Manaf əlim sizə kömək göstərə bilər bu arada, Elmətin. Mən bilməm, özəyə gəlim yoxsa açıqlayım yoxsa yox, amma Elmətin özü bunu etiraf etməlidir. Demirsə, nə deyim mən? Elmətin indi... Ya, mən tavsiyəmi deyim. Mənim heç kəsdən belə bir soyuq münasibətim yoxdur. Kimdənsə küsə bilərəm. Amma o da bir qardaşım, hər kəri küsə bilərəm. Amma belə heç kənarada ən qədər. Dünən Arazdan Namiq dostum var, küsülüydülər, barışdırmışam. Allah sana razı olsun. Musiqiçədən kənar çoxdur, həmin dostluq elədiyimiz dostlar var ki, belə çoxdur. Bir məqama toxunacaq, mübariz bu sualı soruşmalı. Mübariz elə sakit eləşib ki, insanın öz səhvini anlamağı da çox gözəl bir məqamdır. Əslində, çox böyük bir iş atlatdınız. Yəni, onu da deyim, həqiqətən də vəziyyət o qədər gözəl. Necə deyim sizə, heç yaraşmırdı da, səhnə insanlar, qayıtmır amma mövzə. Dediniz, oğlunuzun böyük övladınız 24 yaşı var. 24 yaşı var. Ailə daha çox həyəcan keçirir də belə məsələlər olanda. Nə reaksiya göstərdilər, ay ata? Valla, nə reaksiya. Sual verdimi, nədən baş verir bu? Babu musiqisi qardaşlarımla neçə illərdir biz görüşürük də, tıxoylarda da, heç kim deyəməz ki, Mübarizin hansısa efirdəsək, haradasa bir söz söhbəti kimdənsə düşür. Amma indi bugün bu söhbəti, o nəsə dedilər mi? Hə, nəsə bu şeytan girdi qəlbimə. Yox, övladınız nəsə söylədi mi sizə? Yox, dedi, mama mənə elə edir. Çək gündür ki, danlayır ki, bana, sənin oğlun yaşdadır övbəsin. Yaxşı diyor, sən ona baş qoşursan, şeycdən. Mənə biraz təsir elədi bu. Gördüm, telefonum da dayanmırdı, oradan da hamı maziyyən yer için. O hara, sən hara, sən əslində böyükçülüyünü göstərməsin. Da bilmirlər ki, o bir adam bir içinə bir şey doğru, da bir yanığı doğru, kin doğru. Öldürün ürəyinizdə hər zaman bir şey yəni. O kin də nədir ki, bu məsələ deyim də Nana xanım. Yəni, o kin də odur ki, mən sənin evində olan insanam, sənə mən yaxınam, sənə mən çox istəyirəm. Qayıtmayaq da, biz danışdıq bunları. Yox, gəlqin, bu yaranı qaçıyaq. Xayiş edirəm, bu yaranı biraz qaçıyaq. Görə, qan çıxır mə. Bu zaman yoxdur, bir tür veriliş. Burada yaranı yox, mən bir yaxda dedim. Burada kaş, Nana xanım, mən bilərdim, sizə zəng elərdim. Kaş, Fərid burada olar. Sözün əsil mənasında məni o aiddir, o dedi, o qabağa salıb. Bəli, inşallah dəvət edirik, mən səhifirə dəvət edirəm, danışacaq, görüşəcək inşallah. Burada. Reklama deyirsiniz? Bəli. Reklama deyirsiniz? Yox, indi biz sağollaşmalıyıq artıq, sağollaşırıq. Mənaf müəllimdən bir mahnı dinləmək istəyirik. Hə, buyurun. Hörmət tamaşaçılar, bugün bizim operatorumuzun da Məhəbbətin anası Nazirə xanımın ad günüdür. Təbrik edirəm Nazirə xanım sizi. Məhəbbət, çox sağ ol ki, belə məqamda unutmursan, ananı təbrik edirsən.
Hemen elbette gösteririk. Oğlumuz burada. Kameramı bu tarafa geç. Bu tarafa geç. Ha, bu yana da bu yana. Evet. Aha. Ay ne güzel. Ay, ben sevgisini böyle itiraf ederim size. Çok sağ olun Nazire Hanım. Bir, mən bir dənə də deyim, Elcan qardaşım yazıbdı ki, nə yaxşı o verilişdə sən bəs onlar dalaşır, söhbət edir, sən nə edirsən? Niyə ki? Sən yaxından izləyirəm, yaxından izləyirəm. Bu günlər belə biridir, yox, elə şey yoxdur. Yox, təbii ki, öz dostum Sarıvat. Bu günlərin verilişimizdə ümumiyyətlə bu məqamlar onsuz da danışılacaqdır, amma həyatda hər zaman gülən və güldürən insanların yanında olmaq istədim. Mənim yanımda olan insan mütləq gülməlidir və güldürməlidir. Yanımda çalışan insanları da görürsünüz siz, onların üzündə həmişə təbəssüm var. Azadı deyirsə, ondakı təbəssüm sunidir, amma edir. Maaş qabağı var, şey uğurur Azad, nəyəsi görə o arafalarda. Sənə heç onu söyləməmişəm, ilk dəfə bəlkə deyəcəm, hər səni gördüyümdə pozitivin yaşaya köklənirəm. Təşəkkür edirəm. Mən də bir tamaşaçıyam, amma nə qədər gözəl bir qəlbə sahib olduğunu bilirəm. Allah razı olsun. Nə qədər ucaldınsa da, elə tanıdığımız Elməddin kimi qaldın. Heç vaxt dəyişmədin. Sənin o tərbəli övladların, ailən sənin aynandır, göstəricidir ki, sən necə bir gözəl bir dostsan və gözəl bir insansan. Həqiqətən, bugün aprelin biri, gülüş günü olduğu üçün, inan bir tamaşaçı kimi səni yanımda görmək istədim. Çünki belə söhbətlər biraz çox... Nadir hanım, Elməddin bir dəfə də bizi yamsınır, bir aşıq nəsə yamsınır. Davamı olacaq, davamı olacaq. Həmət tamaşaçı, mama bağa yeni bir nəğmə ifa idi. Bizim dostlara təşəkkürümüzü bildiririk və sonda nəğmə ilə sizinlə sağlaşırıq. Pühan, Mübariz bəy, çox sağ olun. Sizi də barışdırır. Barışıqlar davam edir. Sevdiğim güzel, baktıkça duymuram al yanağından. Hiç olmasın bir gül kimi sevgimiz, yüreğim darıxır sen olmayandan. Durudu karşımda sevdiğim güzel, baktıkça duymuram al yanağından. Hiç olmasın bir gül kimi sevgimiz, yüreğim darıxır sen olmayandan. Sen olmayandan, sen olmayandan. Sənin məhəbbətin ömürdür mənə Qarıqdım bircə gün sənsiz qanamda Qayıt gülüm sənsiz gözə bilmirəm Sənin məhəbbətin ömürdür mənə Sen olmayanda bu yerlerin maralısan sevgilim Gezip dolan bu yerler azizim Hiç olmasın bir gül kimi sevgimiz Yüreğim darıxır sen olmayanda Sen olmayanda Darıxır sən olmayanda
gönlüm sensiz gözə bilmirəm. Sənin məhəbbətin ömürdür mənə. Darıxdım bircə gün sensiz qanalımda. Qayıt gülüm sensiz gözə bilmirəm. Sənin məhəbbətin ömürdür mənə.